Cəlilabad rayonunun mərkəz hissəsində yerləşən qal adlanan tikili rayondakı memarlıq abidələri arasında öz orijinallığı ilə seçilir. Deyilənə görə, 80-ci illərdə rayon partiya komitəsinin sədri vəzifəsində çalışan İbrahim Qurbanov Cəlilabad tarixin qədimliyini nəzərə alaraq burada füsunkar memarlıq nümunəsinin ərsəyə gətirilməsi təşəbbüsünü irəli sürüb. Lakin o vaxt bu kimi memarlıq nümunələrinin inşa olunması ittifaqın müəyyən tarixi mədəni günləri ilə əlaqələndirilməli idi. İkinci Dünya müharibəsinin 40-cı il dönümündə belə bir şans ələ düşdü. Əsası 1985-ci ildə qoyulmuş gördüyünüz bu tarixi tiklinin layihəsi Almaniyanın Brandenburg şəhərində olan eyni formada tikilmiş abidədən götürülüb. Lakin buna baxmayaraq bu abidədə milli memarlıq üslubunun elementləri xüsusilə seçilir. Tikinin layihəsi xaricdən gətirilsə də, onun inşasına vaxt tarixi tikillərin tikintisində ad çıxaran şəxs, usta Qüdrət dəvət olunur. Şəkidən gələn sənətkar tez bir zamanda tikinti işlərini başa çatdırır. Tikininin giriş hissəsindəki sağ və sol sütunları qalanı xatırlatdığı üçün abidəyə yerli sakinlər qala adını verib. Hər iki tərəfdə abidəyə paralel olan 4 kiçik günbəzli divarlar var. Abidənin fasad hissəsi isə son dərəcə dəqiq və maraqlı memarlıq üslubu ilə inşa olunub. Belə ki, buradakı naxışların hazırlanmasında çay daşları, qırmızı kərpiç, hətta şüşə materiallara qədər istifadə olunub. Son illərdə isə qala abidəsinin divarlarında çatlar yaranmasın deyə onun altından avtomobillərin keçidinə qadağa qoyulub. Akşin Nemətli, Rəhman Məlikov, Dünya TV.